Həsən bəy Zərdabiyə Zadəganlıq xalqına sevgi, marifçilik gindən gəlib. Həm atası, həm də babaları yaşadıqları bölgənin nüfuzlu bəyləri idilər, elmə təhsilə önəm vermişdilər. Həsən bəyin babası Rəhim bəy Məlik Fətəli bəy oğlu 18-ci əsrdə anadan olmuşdu. Şirvan bölgəsinin nüfuzlu bəylərindən biri idi, Rəhim bəy Zərdablı kimi də tanınırdı. 18-ci əsrdə yaşayan və Şamaxı xanlığının öndə gedən bəylərindən biri olan Fətəli bəyin əslən Əlvənd kəndindən olması söylənilir. Fətəli bəy Məlik titulunun daşıyırdı, odur ki, əminliklə söyləmək olar ki, müəyyən bir ərazinin naibi Məliyi olmuşdu. Fətəli bəyin yaşadığı bölgədə ən iri yaşayış məntəqələri Əlvənd və Zərdab kəndləri idi. Sənədlərə əsasən 18-ci əsrin sonlarında, 19-cu əsrin ilk illərində Əlvənd kəndini Məlik Məhəmməd bəy və Məlik Mahmud bəy idarə etmişdilər. Böyük ehtimalla Fətəli bəy Zərdab kəndinin sahibi naibi idi. Zərdab kəndinin bu ailəyə mülk kimi verildiyini də ehtimal etmək olar. 1816-cı il dekabrın 4-də Qafqazdakı rus qoşunlarının baş komandanı General Yermalov Şamaxı xanı Mustafa xanla Zərdab kəndində görüşüblər. Bu görüşdən sonra xanlığın müstəqilliyinin uzun sürməyəcəyinə əmin olan Mustafa xan 1820-ci ildə yaxın qumları və 200 atlı ilə Kür çayını keçərək İrana getdi. Şirvanda xanlıq üsul idarəsi ləğv edildi və Mustafa xanla gedənlərin əmlakları müsadirə olundu. Artıq Şamaxı xanlığının müstəqilliyindən söhbət gedə bilməzdi və Şirvan bəyləri seçim qarşısında qalmışdılar. Ya Mustafa xan ilə birlikdə İrana gedərək farslar ilə ya da doğma yurdlarında qalıb ruslar ilə müttəfiqlik etməli idilər. Şirvanın bir çox bəyləri kimi Rəhim bəy və Novruz Əli bəy də yurdlarında qalaraq ruslar ilə müttəfiqlik etməyə qərarı almışdılar. Bu qərar ilə onlar həm kəndlərinin əmlaklarının yağmalanmaqdan, həm də bəlkə də kənd sakinlərini qohumlarını ölümdən xilas etmiş oldular. Rəhim bəy Zərdab kəndinə, Novruz Əli bəy isə Əlvənd kəndinə naib təyin edilmişdilər. İrana gedən Mustafa xan da 1831-ci ildə Şamaxıya qayıtmaq istəyir. Amma ruslar onun Şamaxıya yerləşməsinə icazə vermirlər, ömrünün sonuna qədər indiki Beyləqan ərazisində yerləşən 7 bulaqda yaşamağa məcbur olur. İrana gedən Mustafa xan ilə Rəhim bəy əks cəbhələrdə olmasına baxmayaraq, xanın oğlu Əliqulu bəy Zərdabda sığınacaq tapmışdı. Sonradan Əliqulu bəy öz xidmətçiləri ilə birlikdə sağ-salamat Mustafa xanın yanına yollanmışdı. 19-cu əsrin 20-ci illəri qarışıq dövrüdür. Bu illərdə İran sərbazları tez-tez Kür sahili kəndlərə basqınlar təşkil edirdilər. Rəhim bəyin və Novruz Əli bəyin, eləcə də Lənbəran naibi Məmməd Hüseyn bəyin, Qarabağ naibləri Qasım bəyin, Məlik Aslan bəyin və başqalarının yaratdıqları atlı dəstələr Kür sahillərində mövqe tutaraq kəndləri İran sərbazlarının hücumlarından müdafiə etmişdilər. Kür sahillərinə kəşfiyyata göndərilən Rəhim bəyin oğlu Məhərrəm bəy tapşırığı yerinə yetirərkən öldürülmüşdü. Gürcü çarının dəstələri də Şəki əyaləti istiqamətində Kür sahili kəndlərə basqınlar edirdilər. Rəhim bəy və Novruz Əli bəyin yaratdıqları atlı dəstələr bu basqınların da qarşısını almasında iştirak etmişdilər. Bu atlı dəstələrin tərkibində Rəhim bəyin övladları Mirzalı bəy, Səlim bəy, Qasım bəy, Əhməd bəy də döyüşmüşdülər. Səlim bəy Həsən bəy Zərdabinin atasıdır. Uzun müddət Rus ordusunun zabiti olub. Rəhim bəyin naibliyi dövründə Zərdab kəndi inkişaf edərək bölgənin iri yaşayış məntəqələrindən birinə çevrilmişdi. Bölgənin yeganə mağazası Zərdabda inşa edilmişdi. Sonradan kənddə anbar da tikilmişdi. Bu anbar və mağaza gömrük keçi statusuna malik idi. Kür çayı vasitəsilə gələn ərzaq, geyim və digər təsərrüfat malları bu anbarda toplanardı. Yerli əhalinin tələbatını ödəməklə yanaşı, bu mağaza və anbardan digər bölgələrə, qəza və quberniyalara ərzaq və digər geyim və təsərrüfat malları göndərilirdi. Zərdab mağazası və anbar hərbi hissələrində tələbatını ödəyərdi. Zərdabda ipəkçilik də sürətlə inkişaf edirdi. Zərdabda bitən tut ağacının yarpağı baramaqurdunu yetişdirmək üçün ən keyfiyyətli yarpaq hesab olunurdu. Əsasən heyvandarlıqla və bostançılıqla məşğul olan sakinlər getdikcə taxılçılığa da üstünlük veriblər. Təsadüfi deyil ki, sonrakı illərdə Rəhim bəyin nəvəsi Həsən bəyin rəhbərlik etdiyi sexlərdə istehsal edilən yün kilimlər və ipək cicimlər kiçik gümüş medala, bəyin yetişdirdiyi yüksək keyfiyyətli arpa və buğda, saluf adlanan yem və yüksək keyfiyyətli saman bürünc medala layiq görülüb. Rəhim bəy məclislər qurmağı xoşlayırdı. Bu məclislərdə tanınmış aşıqlar, müğənnilər, şairlər iştirak edərdi. Təhsilə də önəm vermişdi. Övladları üçün xüsusi müəllimlər tutmuş, onlara yüksək təhsil və tərbiyə vermişdi. Verilən təhsilin və tərbiyənin nəticəsi olaraq Rəhim bəyin soyundan gələn onlarla şəxs həm ölkəmizdə, həm də xaricdə tanınmış nüfuz qazanmışdı. Daşıdığı məlik tituluna görə Rəhim bəyin soyundan gələnlər Məlikov soyadını daşıyıblar.
Bu nəsildən olan və Məlikov soyadını daşıyan şəxslərin bir qismi Sovet repressiyalarından qorunmaq üçün soyadlarını dəyişmiş, fərqli soyadlar daşımışdılar.